Salam əziz, dəyərli, hörmətli, izzətli, diqqətli, ləyaqətli, sədaqətli, məhəbbətli, mədəniyyətli, mərifətli, mətanətli, mərhəmətli, səmimiyyətli, əhəmiyyətli, kəramətli, mahiyyətli, qüdrətli, zinətli, qiymətli, əzəmətli, ədalətli, səxavətli, ismətli, dəyanətli, nəzakətli, təravətli, şöhrətli, qamətli, ülviyyətli, hidayətli, ziyafətli, xoş niyyətli, saf niyyətli, İbrətli, qeyrətli, şücayətli, cürətli, cəsarətli, alimlər, ziyalılar, həkimlər, təbiblər, polislər, musiqiçilər, sənətçilər, sənətkarlar, müəllimlər, müəllimələr, hacılar, məşədilər, seyitlər, kəlbəlaylər, dostlar, tanışlar, atalar, analar, bacılar, qardaşlar, əmilər, dayılar, xalalar, bibilər, babalar, nənələr, kirvələr, bacanaqlar, qayınlar, qaynatalar, qaynanalar, balduzlar, eltilər, yeznələr, kürəkənlər, qudalar, qonşular, qohumlar, əqrabalar, ellər, obalar. Sizlərin hər birini ayrı-ayrılıqda 11 ayın sultanı olan Ramazan bayramı münasibəti ilə səmimi qəlbdən, canı dildən, könüldən təbrik edirəm. Və Allahdan arzu edirəm ki, namazınız, orucunuz, niyyətləriniz, dualarınız Allah tərəfindən qəbul olunsun. Evinizə bol-bol ruzu, bərəkət, canınıza möhkəm can sağlığı, uzun ömür, firavan həyat arzulayıram. Oh,